Salam hər kəsə. Əziz dəyərli oxucular, bu gün mən sizə Azərbaycan görkəmli nümayəndəsi, poeziya ustası olan Nəriman Həsənzadənin kitabxanamızın fonduna daxil olan yeni nəşrdən çıxmış 4 cildli kitabı haqqında qısaca bir məlumat vermək istəyirəm. Azərbaycan ədəbiyyatının 20-ci əsr poeziyasının görkəmli nümayəndələrindən olan Nəriman Həsənzadənin müxtəlif illərdə qələmə aldığı, qəlbə oxşar, ruha sığal çəkən, vətən məhəbbətini tərənnüm edən, dövrün siyasi ab-havasını əks etdirən əsərləri yenidən oxucuların ixtiyarına verilmişdir. 60 ildən artıq böyük bir oxucu ordusunun dilinin əzbərinə çevrilən, yaddaşlara həkk olunan bu poeziya nümunələri inanırıq ki, yeni nəslin də zövqünü oxşayaraq doğma poeziyamızı onlara sevdirəcəkdir. Əziz dəyərli oxucular, əgər siz də bu kitablar haqqında maraqlanırsınızsa, kitabxanamıza yaxınlaşıb müraciət edə bilərsiniz.